Bugünkü mövzumuz müəllimlərin etik davranış qaydalarında olan testlərin izahı olacaq. Ətraflı şəkildə onları sizə aydın şəkildə izah edəcəm ki, bu mövzu ilə bağlı sizə qaranlıq içinə qalmasın. Birinci sualımız belədir ki, müəllim fəaliyyəti zamanı müəllim adına, işgüzar nüfuzuna xələl gətirə biləcək tənqidi müzakirələrə yol verməməlidir. Baxın müəllimlər, burada bizə açar söz nədir? Xələl gətirə biləcək tənqidi mülahizə. Ümumiyyətlə xələl sözü burada bizim açar sözümüzdür. Bu da nə olacaq? Təbii ki, loyallıq olacaq. Loyallıqda nə demişdi? Demişdi ki, müəllimin işgüzar nüfuzuna xələl gətirə biləcək hərəkətlərə və eyni zamanda tənqidi mülahizələrdən də çəkinməlidir, yol verməməlidir. Demək ki, burada birinci sualda düzgün cavabımız C variantı olacaq. Açar sözdə xələl sözüdür burada, diqqətli olun. İkinci sualımıza baxırıq müəllimlər. İkinci sualımızda deyir ki, müəllim işlədiyi təhsil müəssisəsinin fəaliyyəti barədə kütləvi informasiya vasitələri nümayəndələrin qanunla müəyyən edilmiş qaydada doğru məlumatlandırmasına kömək göstərməlidir. Bax, elə kitabda olan açar sözlərin demək olar ki, əksəriyyəti burada var. Kütləvi informasiya vasitələri sözü bizim açar sözümüzdür ki, biz nəyi götürək? İctimai etimadı götürək. Baxın müəllimlər, burada diqqətli olağın kütləvi informasiya vasitələri sözü açar sözümüzdür. Düzgün cavab C variantı, ictimai etimad olacaq. 3-də deyir ki, müəllim valideyn iclası keçirsə də şagirdinin negativ davranışının səbəbi ilə bağlı ona məlumat, deməli, məlum olan informasiyanı müzakirəyə çıxarmır, iclasdan sonra valideynlə fərdi danışır. Demək ki, əlbəttə burada nə olacaq? Baxın müəllimlər, tutaq ki, müəllim valideyn iclası keçirir sinifdə, bir neçə valideyn var, məsələn 10 nəfər, 15 nəfər valideyn var, amma şagirdin hər hansı bir negativ davranışın o bütün valideynlərin içərisində demir. Yəni bunu gizli saxlayır, belə deyək, gizliliyin qoruyur daha doğrusu. Ya həmin uşağın valideynindən fərdi söhbət aparır, onu fərdi özünə deyir. Təbii ki, müəllim burada nəyi qorumuş oldu? Konfidensiallığı qorumuş oldu. Düzgün cavab nə olacaq? Konfidensiallıq C variantı, gizliliyin qorunmasıdır. 3-də də düzgün cavab C variantı oldu. 4-də baxırıq. Etik davranış qaydaları ilə bağlı verilmiş yanlış fikri müəyyənləşdirin. Deyir, etik davranış qaydaları ilə bağlı yanlış fikri müəyyənləşdirin. Baxırıq yanlış fikrə. Deyir ki, A-da etik davranış qaydalarına əməl etmədiyinə görə əmək müqaviləsinə xitam verilmiş müəllim 1 il müddətində fəaliyyətlə məşğul ola bilməz, pedaqoji fəaliyyətlə məşğul ola bilməz. Bu doğrudur. Düzdür. Bir də deyir ki, bu qaydaların tətbiqində məqsədlərdən biri də təhsil müəssisəsinin fəaliyyətində şəffaflığın artırılmasına nail olmaqdır. Bəli, etik davranış qaydalarının tətbiq olunması, yəni şəffaflığın artırılmasıdır. Bu da doğrudur. C-də deyir ki, qaydalar bütün növ təhsil müəssisələrində çalışan müəllimlərə şamil edilir. Təbii ki, bu doğrudur. C variantı da doğrudur. D-də deyir ki, qaydalar təhsil prosesi iştirakçılarının qarşılıqlı münasibətini tənzimləyir. Bu da doğrudur. Baxırıq Y variantına. Y-də deyir ki, təhsilin bütün səviyyələrində təhsil alanların ümumi davranışını tənzimləyən normaların məcmusudur. Baxın müəllimlər, təhsil alanların yox, təhsil verənlərin davranışını tənzimləyirdi. Təhsil alan dediyinə görə Y variantı yanlışdır burada müəllimlər. Aha, burada düzgün cavab oldu. Y variantı. Nə üçün? Y variantı təhsil alan deyir, amma təhsil verənlərin davranışını tənzimləyirdi etik davranış qaydaları. Baxırıq növbəti 5-ci sualımıza. 5-ci sualda görək bizə nə deyir? 5-ci sualda deyir ki, müəllim tədris prosesində yeni mövzunu izah etsə də, şagirdlərə biliklərin möhkəmləndirilməsi ilə bağlı heç bir tapşırıq vermir. Həmçinin şagirdlərin dərsi necə mənimsədiklərini yoxlamır. Müəllim daha çox dərs prosesində özü danışır, şagirdlərinin maraqlarını nəzərə almır, verilmiş situasiyayla bağlı doğru fikirləri müəyyənləşdirin. İndi diqqətlə baxırıq müəllimlər. Deməli, bax, müəllim özü danışır, şagirdin heç bir marağını nəzərə almır və onların necə mənimsədiklərini yoxlamır. İndi baxırıq variantlara. Görək, düzgün doğru olan fikirlər aşağıdakılardan hansılardır? Bir də deyir ki, müəllim şagirdlərin maraqlarını nəzərə almamaqla bir neçə pedaqoji tələbi pozmuş olur. Bəli, şagird yönümlülüyü pozmuş olur birinci növbədə ki, şagirdin marağı, potensial imkanı nəzərə alınmır. Ona görə də demək ki, elə biri götürmək olar buradan. Çünki şagirdin marağını nəzərə almamaq deyirsə, elə biri götürmək olar.
2-də deyir ki, müəllim mədəni davranış deməli etik prinsiplərindən əməl etmədiyi görünür. Deməli, müəllim mədəni davranış etik prinsiplərinə əməl etmədiyini deyir, görülür. Xeyr, burada mədəni davranışla bağlı heç nə olmadığına görə biz 2-ni götürə bilmirik. Yəni, mədəni davranışla bağlı heç bir pozuntu yoxdur. 3-də deyir ki, müəllimin peşəkarlıq və fərdi məsuliyyət prinsipinə əməl etmədiyini müəyyənləşdirmək olar. Bəli, müəllimin peşəkar deyil. Bəli, əlbəttə ki, əgər peşəkar müəllim olsaydı, şagirdi həm inkişaf etdirərdi, həm onun marağını nəzərə alardı və düzgün iş prinsipi qurardı. Demək ki, burada müəllim peşəkarlıq göstərmir. 3-ü də götürmək olar. Sonra deyir ki, 4-də müəllim keyfiyyətli təhsil vermək hüququndan düzgün istifadə etmir. Deməli, müəllimin düzdür, keyfiyyətli təhsil vermək hüququ yox, vəzifəsidir müəllimlər. Hüquq dediyinə görə bu da yanlışdır. Yəni, hüquq deyil, müəllimin vəzifəsidir ki, keyfiyyətli təhsil versin. Yəni, 4 də yanlışdır, amma burada doğru olanlar 1 ilə 3 olacaq. Bildinizlər niyə görə? Çünki bizdə deyir ki, şagirdin maraqları nəzərə alınmır, müəllim bir neçə pedaqoji tələbi pozub və eyni zamanda da müəllim 3-də də deyir ki, müəllim peşəkarlıq, fərdi məsuliyyət, etik prinsipinə əməl etməyir. Yəni, müəllim peşəkar deyil, öz peşəkarlığını burada nümayiş etdirmədiyinə görə, yaxşı öyrətmədiyinə görə müəllim burada peşəkarlığı pozub təbii ki. Ona görə də 5-də 1 ilə 3 uyğun gəldi. Bu da düşür hansı varianta? B variantına müəllimlər diqqətli baxın. İndi 6-nı oxuyuram sizin üçün. 6-da deyir ki, müəllim şagirdlərin şəxsi həyatı barədə ona məlum olan məlumatların gizliliyini təmin etməlidir. Bəli, gizliliyin təmin edilməsi sizcə nə olacaq? Təbii ki, konfidensiallıq olacaq müəllimlər. Konfidensiallıq nə idi? Gizliliyin təmin edilməsi idi. Elə burada düzgün cavab konfidensiallıqdır, D variantı. Elə kitab cümləsidir. 7-yə baxırıq müəllimlər. 7-də deyir ki, müəllim şagirdlərin irqinə, cinsinə, dininə, etnik mənsubiyyətinə görə fərq qoymamalıdır. Bəli, irqi varsa, cinsin görürüksə, onun sosial mənşəyin görürüksə, bəli, bu da nə olacaq? Təbii ki, bu qərəzsizlik deməli prinsip olacaq. Təbii ki, yəni müəllim həm onun başqa millətdən olmasına və yaxud da oğlan qız olmasına, dilinə, mənsubiyyətinə fərq qoymamalıdır. Əgər fərq qoyursa, qərəzli münasibət göstərmiş olur. Burada da düzgün cavab A variantıdır 7-də. İndi 8-ə baxırıq müəllimlər. 8-də deyir ki, şagirdlər KSG-dən, yəni kiçik summativ qiymətləndirmədən zəif nəticə göstərirlər. Buna görə müəllim onları sərt formada danlayır. Bu situasiyada hansı münasibət pozulmuşdur? Təbii ki, burada münasibətdən söhbət gedir. Əgər müəllim şagirdi danlayıbsa, təbii ki, burada təhsil alanla münasibətdən söhbət gedəcək də. Yəni, kollektivdə bir problem yox, ondan sonra rəhbərlə problem yox, valideynlə problem yox. Şagirdi danlayıb, sərt formada danlayıb. Təbii ki, təhsil alanla münasibət pozulmuşdur. Burada da A variantı, 8-də A variantı doğru olacaq. 9-a baxırıq müəllimlər. 9-da deyir ki, sual işarəsinin yerinə uyğun gələn cavabı seçəyin. Baxaq görək nə deyir aşağıda. Müəllim öz peşə vəzifəsindən və səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməməlidir. Deməli, müdaxilə sözü var müəllimlər. Biz demişdik, müdaxilə sözünlə nəyi yadımızda saxlayaq? Müdaxilə. İndi o birində oxuyum deyəcəm. Müəllim deyir, özünün mənafeyinin vəzifə funksiyalarının icrası zamanı ona təsir etməsinə yol verməməli və buna şərait yaratmamalıdır. Bəli, əgər ümumiyyətlə müdaxilə sözünü görürüksə, harda görürüksə müdaxilə sözün, bu zaman biz nəyi axtarmalıyıq müəllimlər? Bu zaman qərəzsizliyi axtarmalıyıq. Yəni, müəllim kənar məsələlərə müdaxilə edirsə, demək ki, burada qərəzlilik nümayiş etdirir. Əgər etməməlidir deyirsə, qərəzsizlikdir. Elə burada da düzgün cavab müəllimlər qərəzsizlik olacaq. D variantı. 9-da D variantıdır. Ona baxırıq, ona uyğunlaşdırmada diqqətli oluruq müəllimlər. Onda deyir ki, hansı varianta uyğunluq pozulub? İndi baxırıq. Uyğunluq görək harda pozulub. Müəllim sosial mənşəyinə görə təhsil prosesinin iştirakçılarına fərq qoymamalıdır. Bu qərəzsizlikdir, doğrudur. Qarşısında doğru yazılıb. A doğru. B-də deyir ki, müəllim bütün hallarda hər bir şəxs üçün vicdanlılıq nümunəsi olmalıdır. Xeyr, vicdanlılıq nümunəsi elə vicdanlılıqdaydı. Amma konfidensiallıq yazılıb, qarşısında da yanlış yazılıb. Demək ki, elə B yanlışdır, qalır yerində. Sonra C-yə baxırıq. C-də deyir ki, müəllim etik davranış qaydalarını pozduğu halda, deməli, pozuntunu tez bir zamanda aradan qaldırmalıdır.
Müəllim etik davranış qaydalarını pozduğu halda deyir, tez bir zamanda aradan qaldırmalıdır. Bu da ictimai etimaddır. Bu da doğrudur. Yəni C də doğrudur. İndi D-yə baxırıq. Müəllim deyir, təhsil müəssisəsinin işgüzar nüfuzuna xələl gətirə biləcək hərəkətlərə yol verməməlidir. Baxın müəllimlər, xələl sözü burada açar sözümüzdür ki, bu loyallıqdır. Yəni bilirik ki, loyallıqda xələl sözü var idi. Əslində qarşıdan loyallıq yazılıb, doğrudur, amma yanlış götürüldüyünə görə burada uyğunluq pozulub D variantında. Baxın, 10-cu sualda D variantında doğru olduğu halda qarşısına yanlış yazılıb və uyğunluq pozulub. Ona görə də uyğunluğun pozulduğu variant elə D variantıdır burada müəllimlər. İndi yeni oxuyuram. Deyir, müəllim cəmiyyətin təhsil sisteminə, təhsil müəssisəsinə və təhsil işçilərinə inamını artırmalı və möhkəmləndirməlidir. Bəli, bu hansı müəllimin işi idi? Təbii ki, peşəkar müəllimin işi idi ki, öz inamını artırırdı. Həm işlədiyi müəssisədə, həm cəmiyyətdə, həm təhsil alanları içərisində öz inamını artırmalı və möhkəmləndirməlidir. Bu nəyə aiddir? Təbii ki, peşəkarlıq və fərdi məsuliyyətə aiddir. Qarşısında doğru yazılıb, doğrudur. Demək ki, burada hansı variant pozulub? D variantı pozulub. Çünki doğru olduğu halda qarşısına yanlış yazıldığına görə pozulub. İndi 11-ə baxırıq müəllimlər. 11-də deyir ki, müəllim gigiyenik qaydalara riayət etmir. Saçlarını daramaq, səliqəli geyinmək kimi nüanslara diqqət göstərmirdi. Bəli, bu zaman müəllim nəyi pozub? Əlbəttə, müəllim mədəni davranışı pozub. Çünki biz kitabda da öyrənəndə demişdik ki, müəllim səliqəli olmalıdır, geyiminə, keçiminə, yəni diqqət etməlidir. Eyni zamanda da tənqidi münasibəti qəbul etməlidir və ondan nəticə çıxartmalıdır. Əgər müəllim səliqəsiz geyinirsə, demək ki, mədəni davranışı pozmuş olur. 11-də də düzgün cavab Y variantıdır. 12-yə baxırıq. 12-də deyir ki, müəllim özünün maraqlı şəxslərin mənafeyinin vəzifə funksiyalarının icrası zamanı ona təsir etməsinə yol verməməlidir. Bəli, baxın, görün burada nədir? Özünə və maraqlı şəxslərin mənafeyinə, vəzifə funksiyalarının icrası zamanı ona təsir etməsinə yol verməməlidir. Verilmiş fikirdir, davranış qaydalarından hansına aiddir? Təbii ki, bu da qərəzsizliyə aid idi, müəllimlər. Yəni, qərəzli münasibət göstərməməli idi. 13-də də düzgün cavab Y variantıdır. 13-ə baxırıq. 13-də görək bizə nə deyir? 13. 13-də də deyir ki, cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. İndi biz doğrudan doğru, yanlışdan yanlışı götürməliyik müəllimlər. İndi 1-ə baxırıq. 1-də deyir ki, müəllimin etik davranış qaydalarını tərtib etməkdə məqsəd ümumi orta təhsil səviyyəsində təhsil alanlarla münasibəti tənzimləməkdən ibarətdir. İndi baxın görək, bu doğrudur, yoxsa yanlışdır. Bir daha oxuyuram. 13-cü sualımızı bir daha oxuyuram və uyğunluğu tapırıq. Düzgündən düzgünü, yanlışdan yanlışı tapırıq müəllimlər. Deyir, müəllim etik davranış qaydalarını tərtib etməkdə məqsəd ümumi orta təhsil səviyyəsində təhsil alanlarla münasibəti tənzimləməkdən ibarətdir. Xeyr, tamamilə yanlışdır. Müəllimlərlə münasibəti tənzimləməkdən ibarət idi. Təhsil alanlarla yox. Bir yanlışdır. 2-yə baxırıq. Müəllim deyir, vəzifə funksiyalarının icrası zamanı insan hüquqlarına və demokratik prinsiplərə əməl etməlidir, məxfiliyi qorumalıdır, ictimai etimad. Sizcə bu doğrudurmu? Xeyr, təbii ki, bu doğru deyil. İctimai etimadda belə bir cümlə yox idi. 2 yanlışdır. Üstə deyir ki, müəllim öz peşə vəzifəsindən və səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməməlidir. Burada deyir, qanunun aliliyi xeyr. Bu yanlışdır. Müdaxilə var idisə, bu qərəzsizlik idi. Müdaxilə etməməlidir deyirsə, bu qərəzsizlik idi. 3 də yanlışdır. 4-də deyir ki, müəllim təhsil alanlara qarşı xeyirxah, təmkinli olmalıdır, tənqidi fikirləri qəbul etməlidir. Bu sizcə hansına aid idi? Təbii ki, təmkinli olmalıdır, tənqidi fikirləri qəbul etməlidir. Təbii ki, bu hansına aiddir? Bu mədəni davranışa aiddir müəllimlər. Amma burada qərəzsizlik prinsipi yazılıb qarşısına, ona görə 4 də yanlışdır. İndi buradan belə nəticəyə gəldik ki, bu 13-cü sualda hamısı yanlışdır. Hamısı yanlış olduğuna görə müəllimlər, biz buradan yanlışdan yanlışı götürürük. Yəni 3 ilə 4-ü götürürük. Aydın oldu sizlərə. 3-ü və 4-ü götürürsünüz yanlış olduğu üçün. Yəni bütün cavabların hamısı yanlış olduğu üçün bizdən də uyğunluğu istəyir axı. Ona görə biz yanlışdan yanlışı götürürük. Burada da düzgün cavab 3 ilə 4 olur. Nə üçün? Hamısı yanlış olduğuna görə yanlış tərəfi götürdük. 3 ilə 4 olur. 13-də də düzgün cavab B variantıdır müəllimlər.
İndi 14-ə baxaq, görək 14-də nə deyir? 14-də deyir ki, boş xanaya uyğun ifadəni müəyyən edib yazın. İndi baxırıq. Deyir, müəllim həmkarlarının fəaliyyəti düzgün qiymətləndirməlidir. Müəllim həmkarlarının fəaliyyətini düzgün qiymətləndirməlidir. Aha, bu qaldı. Sonra o birini oxuyaq. Deyir ki, sonra yaranmış mübahisə və münaqişəni kollektiv həll etməyə çalışmalıdır. Bəli, müəllim təhsil müəssisəsinin fəaliyyətinə mənfi təsir göstərən münasibət və münaqişələrə yol verməməlidir. Bəli, təbii ki, bu oxuduqlarımızın hamısı nəyə uyğun olacaq müəllimlər? Təbii ki, kollektivlə münasibətə uyğun olacaq. Çünki burada deyir həmkarları, kollektiv, ondan sonra ümumi olaraq, yəni burada kollektivdən söhbət gedir də, bir nəfərdən söhbət getmir. Kollektivdən söhbət getdiyi üçün elə burada da boş xanaya biz nə yaza bilərik? Kollektivlə münasibəti yaza bilərik. 14-də düzgün cavab A variantı. 15-i oxuyuram. 15-də deyir ki, müəllim valideynlərlə ünsiyyət zamanı müəllim valideynlərlə ünsiyyət zamanı baş vermiş anlaşılmazlığı şagirdə biruzə verir. Hətta bu hal şagirdin nailiyyət qiymətləndirməsinə də təsir göstərir. Demək ki, müəllimin uşağın valideyni ilə hər hansı bir deməli xoşa gəlməz, məsəl üçün belə deyək, bir-birindən xoşu gəlmir. Hər hansı bir söz söhbəti var, belə deyək, və valideynlə ünsiyyət zamanı baş verir, anlaşılmazlıq baş verir. Yəni bir-birini başa düşmürlər müəllimlə valideyn. Müəllim də gəlib sinifdə bunu şagird üzərində artıq o acığın belə deyək də uşaqdan çıxır. Artıq müəllim burada nə etmiş olur? Müəllim burada qərəzli münasibət göstərmiş olur və qərəzsizliyi pozur 15-ci sualda. Demək ki, burada da düzgün cavab qərəzsizlik olacaq. Nə üçün? Çünki gəlib şagirddən belə deyək də acığın aldı şagirddən. Şagirdə biruzə verdi, şagirdin qiymətinə təsir göstərdi həmin savaş. Ona görə də burada qərəzsizlik pozulmuş olub müəllimlər. 15-ci sualda düzgün cavab D variantıdır. 16-cı suala baxıram. 16-cı sualda deyir ki, bir müddətdir ki, şagirdin dərsə davamiyyətində qeyri-sabitlik müşahidə edilir. Müəllim bu haqda məlumatlı olsa da heç bir tədbir görmür. Vermiş situasiya ilə bağlı hansı fikir doğrudur? A-da deyir ki, şagird pedaqoji işçilərlə hörmətlə yanaşmaq vəzifəsini müəllim qərəzsizlik etik prinsipini pozur. Xeyr, bununla bağlı heç bir şey yoxdur. B-də deyir ki, şagird üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək hüququnu pozur. Xeyr, müəllim şagirdin burada deməli üzürsüz səbəblə bağlı heç nə yoxdur. C-də deyir ki, şagird dövlət təhsil standartlarına uyğun bilik bacarıqlara yiyələnmək hüququnu pozur və müəllim loyallıq etik davranış qaydasını pozur. Xeyr, çünki orada deyir axı bir müddət ki, şagird dərsi davamiyyəti qeyri-sabitlik müşahidə edilir. Müəllim bu haqda məlumatlı olsa da heç bir tədbir görmür. Düzdür, B-də üzürsüz səbəbdən dərsdən yayınma halları düzdür. Amma burada vicdanlıqla bağlı heç nə olmadığına görə biz B-ni götürmürük müəllimlər. Yaxşımı? C-də deyir, şagird dövlət təhsil standartlarına uyğun bilik bacarıqları yiyələmək hüququnu pozur. Əslində şagirdin hüququ deyil, daha doğrusu bacarıqları yiyələnmək hüququ onun hüququ deyil, amma orada öz hüququnu pozmur. Şagird orada hüququnu pozmur. Yəni bilik bacarığa yiyələnmə ilə bağlı problem yoxdur, amma dərsə gəlmədə onun qeyri-sabitliyi var. Ona görə C-də deyil. D-də deyir ki, şagird üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək vəzifəsini pozur. Bəli, şagird üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək vəzifəsini pozdu. Şagirdin vəzifəsi ki, daim dərsdə olsun. Bu vəzifəsini pozdu. Müəllim də peşəkarlıq və fərdi məsuliyyət etik prinsipini pozdu. Çünki müəllim peşəkar olsaydı və məsuliyyət üstələsəydi, şagirddən soruşardı, onun məsəl üçün maraqlanardı ki, bunun dərdi nədir, bu məktəbdən niyə yayınır? Yəni müəllim peşəkarlıq göstərmədi burada və üzürsüz səbəbdən də şagird dərsdən yayınma halına yol verdi. Yəni bu vəzifəsini pozdu. Ona görə də burada D-ni götürmək olar. İndi Y-ni oxuyaq. Deyir, şagird cəmiyyət qarşısında məsuliyyətini dərk etməyə vəzifəsini pozur. Düzdür, şagirdin cəmiyyət qarşısında məsuliyyətini dərk etməlidir.
Amma bu situasiyada şagirdin cəmiyyət qarşısında məsuliyyətini dərk etmək vəzifəsini pozurla bağlı elə bir situasiyanın içərisində elə bir məlumata biz rast gəlmədik. Situasiyanın içərisində biz gördük ki, şagird dərsdə davamiyyətində, yəni dərsə gəlməsində qeyri-sabitlik nümayiş etdirir. Ona görə də üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək vəzifəsini pozur. Müəllim də peşəkar deyil, öz işin, yəni peşəkarcasına yerinə yetirmədi, şagirdlə maraqlanmadı. Ona görə D variantını götürə bilərik. 16-da D variantı doğru cavabdır. 17-ni oxuyuram müəllimlər. 17-yə baxaq. Deyir, uyğunsuzluğu müəyyən edin və müəllimin təhsil alanla münasibətindən danışır. Uyğunsuzluğu deyir. İndi bax, burada uyğunsuzluğu axtaracaqsınız. A-da deyir ki, müəllim hər bir təhsil alanın sağlamlığı, rifahını düşünərək onları zərərli vərdişlərdən çəkinməlidir. Doğrudur, müəllim çəkindirməlidir. B-də deyir ki, müəllim təhsil alanlara qarşı fiziki zor işləməməli, onların şərəf ləyaqətinə alçaldan hərəkətlərə yol verməməlidir. Bu da doğrudur. C-də deyir ki, təhsil alanlara verilən qiymətin qərəzli şəkildə azaldılmasına və əsassız olaraq artırılmasına yol verməməlidir. Bu da doğrudur. D-yə baxırıq. D-də deyir, müəllim, valideyn və digər qanun nümayəndələrlə hörmət və nəzakətlə davranmalıdır. Burada artıq müəllimin valideynlə münasibətindən danışır D-də. Baxın, yuxarıdakilərin hamısında təhsil alanla danışırdı. Təhsil alanla münasibəti idi. Aşağıda D-də valideynlə münasibəti. İndi yeni oxuyaq. Deyir, müəllim təhsil alanlarda müsbət keyfiyyətlərin formalaşmasına, inkişafına təkan verəcək müasir texnologiyalarından və strategiyalardan istifadə etməlidir. Bəli, bu da müəllimin təhsil alanla münasibətindən danışılır. Demək ki, bütün variantlarda müəllimin təhsil alanla münasibətindən danışırdı. Təkcə D variantında müəllimin valideynlə münasibətindən danışırdı deyə D variantında uyğunluq pozulub müəllimlər. 17-də düzgün cavab D variantıdır. İndi 18-i oxuyuruq. Baxaq ki, 18-də nə deyir? 18-də deyir ki, direktor pedaqoji şurada müəllimlərin fikirlərini önəmsəyərək çıxış edənlərə qarşı kobud münasibət sərgiləyir. Deməli, direktor deyir, pedaqoji şurada müəllimlərin fikirlərini önəmsəməyərək, daha doğrusu. Deməli, pedaqoji şura keçirilir, direktor pedaqoji şura keçirir. Bilirsiniz ki, məktəblərdə olur. Və orada direktor üçün müəllimlərin fikri önəmsənilmir. Yəni, müəllimin fikri o qədər də önəm kəsb etmir və önəmsəmir, özü çıxış edir, öz bildiyi kimi deyir və kobud danışır. Təbii ki, direktor burada nə etmiş olur? Direktor burada mədəni davranışı pozmuş olur. Çünki kobud sərgiləmə göstərir də, kobud danışıq göstərir. Onları, belə deyək də, fikirləri nəzərə almır. Kobud sözü də elə burada açar sözüdür ki, müəllim mədəni davranışı, direktor mədəni davranışı pozmuş olur. 18-də də düzgün cavab Y variantıdır. 19-a baxırıq müəllimlər. 19-da deyir ki, cədvələ əsasən uyğunluğu müəyyən edin. Yenə doğrudan doğru, yanlışdan yanlışı götürəcəksiniz müəllimlər. Baxırıq 19-a. A-nı oxuyuram. Deyir, müəllim şagird və valideynlərlə ünsiyyət zamanı xoşagəlməz zarafatlardan və vulqar sözlərdən istifadə edir. Müəllim mədəni davranış tələbini pozur. Bəli. Müəllim əgər danışığına fikir vermirsə, xoşagəlməz sözlərdən istifadə edirsə, təbii ki, burada da müəllim mədəni davranışı pozmuş olur. Bir doğrudur. 2-də deyir ki, sinifə ailə daxili problemi olan risk qrupuna daxil şagird oxuyur. Buna görə müəllim bu uşağa münasibəti mənfidir. Mənfi olur və konfidensiallıq tələbini pozur. Xeyr, əgər müəllim hər hansı bir ailəsində problem olan, risk qrupuna daxil olan uşağa mənfi münasibət göstərirsə, bu qərəzsizlik olacaq müəllimlər. Qərəzsizliyi pozmur, qərəzli münasibət göstərir də müəllim ona qarşı. Yəni, onun demişdik ya, sosial mənşəyinə, ondan sonra irqinə, cinsinə, etnik mənsubiyyətinə müəllim fərq qoymamalıdır. Burada da müəllim qərəzli münasibət göstərir. Ona görə də 2 yanlışdır, 2-ni götürmürük. 3-də deyir ki, sinifdə şagirdlərdən 2 yaş böyük olan şagirdi hər kəs məsxərəyə qoydu və müəllim isə bunu şagirdlərə heç bir irad bildirmədi da müəllim. Müəllim elə baxdı, dedi ki, özləri problemlərin həll etsinlər və deyir ki, müəllim mədəni davranış tələbin pozulmasıdır.
Xeyr, burada mədəni davranış olmayacaq. Peşəkarlıq və fərdi məsuliyyət olacaq. Çünki müəllim o üzərinə düşən işi yerinə yetirmədi. Müəllimin borcu idi ki, ora müdaxilə etsin və o şagirdləri sakitləşdirsin. Elə deyil. Müəllim bunu etmədiyinə görə müəllim deməli mədəni davranışı yox, peşəkarlıq və fərdi məsuliyyəti pozmuş olur. Burada 3 yanlışdır. 4-də də deyir ki, müəllim məktəblərarası yarışlarda daima öz məktəblərini tərifləməklə yanaşı digər müəllimlərin, şagirdlərin savadsızlığından bəhs edir. Bəli, deyir müəllim loyallığı pozub, doğrudur. Loyallığı pozub. Çünki müəllim daim öz məktəbini, öz uşaqlarını tərifləyir, digər məktəbləri deməli aşağılayırsa, təbii ki, bu zaman loyallığı pozmuş olacaq. Burada 4 doğrudur. Demək ki, yanlış olan hansı oldu? 3 yanlış oldu, 1 də doğru oldu. Ona görə biz buradan doğrudan biri, yanlışdan 3'ü götürə bilərik. Çünki 2 də yanlış idi də. Ona görə doğrudan biri, yanlışdan 3'ü götürür. Çünki uyğunluğu deyir. 1 ilə 3'ü də götürəndə bu da düşür hansı varianta? A variantına düşür müəllimlər. İndi 20'ni oxuyuram. Deməli 19'da düzgün cavab A variantı oldu. 20'ni də oxuyum. Bitirək. Deməli 20'ni oxuyuram sizlər üçün. Müəllim şagirdlərin son zamanlar dərsə gecikməyi ilə bağlı valideynlə əlaqə saxlamış və müəyyən məlumatlar əldə etmişdi. Şagirdlərlə təşkil etdiyi iclasda məsələni müzakirəyə çıxartmışdı. Bəli, hər hansı bir şagirdlə bağlı müəllim məlumata sahibdir, tutaq ki, onun ailəsi ilə bağlı, öz problemi ilə bağlı hər hansı bir məlumata sahibdir. Amma hər hansı iclasda müəllim bunu deməli müzakirəyə çıxardır, bütün hamının içərisində deyir, şagirdi pərt vəziyyətdə saxlayır, pərt eləyir də, belə deyək, utandırır onların içərisində. Ona görə də müəllim nəyi pozmuş olur? Konfidensiallığı pozmuş olur. Çünki bildiyi sözü açıb deyirsə, hamının içərisində deyirsə, konfidensiallığı pozmuş olur. Yox, əgər kiminsə ailəsinə müdaxilə etsəydi, onda qərəzsizliyi pozardı. Yəni qərəzli münasibət göstərmiş olardı. Demək ki, müəllim burada nəyi pozub? 20'də konfidensiallığı pozub. Yəni 20'də düzgün cavab B variantıdır müəllimlər.